Ağdam'da keçirilən Azərbaycan Milli Şəhərsalma Forumu öz işini davam etdirir. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri Anar Quliyev işğaldan azad olunmuş ərazilərin münaqişədən sonra bərpası istiqamətində görülən işlərə toxunub. BMT-nin yaşayış məskənləri proqramı üzrə məsul şəxs Anna Suave münaqişədən sonra bərpa məsələləri ilə bağlı problemlərdən danışıb. Bugün burada təşkil olunan Ümumdünya Şəhər Forumundan mütəəssir oldum. Təcrübələrimizi bölüşməkdən ötürü bizi dəvət etdikləri üçün təşkilatçılara çox təşəkkür edirəm. Bu ərazidə kəndlərin və şəhərlərin yenidən qurulması ilə bağlı bizə göstərilən baş planla maraqlanıram. Çox həyəcan verici layihədir. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov Ağdamın baş planı, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri müavini İlqar İspatov isə işğaldan azad olunmuş torpaqların ərazi planlaşdırılması ilə bağlı məlumat verib. Artıq bu ilin sonuna qədər baza infrastrukturu ilə bağlı əsas layihələrimiz yekunlaşmaq üzrədir. Gələn ildən sosial təsisatlar, yəni həm şəhərin mərkəzi ilə bağlı, həm ətraf kəndlərlə bağlı bərpa yenidən qurma işlərinin yəni böyük qayıdışın baş verməsi üçün tam mənalı həyatın işğaldan azad olmuş əraziləri qayıtması üçün tələb olunan əsas layihələrə start veriləcək və gələn il çox sıx, intensiv tikinti işləri həyata keçiriləcəkdir ki, qısa müddət ərzində bizim soydaşlarımız öz doğma dədə-baba torpaqlarına qayıtsınlar. Bizim həyata keçirdiyimiz bütün işlər əlaqələndirmə qərargahı çərçivəsində planlı şəkildə həyata keçirilir. Şəhərin mərkəzində iki məhəllə inşa olunur dövlət tərəfindən, özəl investorlar tərəfindən də yaşayış kompleksləri tikilir. Toplam olaraq biz 10 min nəfər civarında əhalinin Ağdam şəhərinə köçürməsini ilk mərhələdə planlaşdırırıq. İlk Milli Şəhərsalma Forumunda işğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında aparılan şəhərsalma, bərpa və quruculuq işlərinin, burada tətbiq olunan texnologiyaların dünya ictimaiyyətinə çatdırılmasına xüsusi diqqət yetirilir. 44 ölkədən 130-dan çox nümayəndənin, ümumilikdə isə 400 nəfərdən çox şəxsin qatıldığı forum, şəhərlərin bərpası ilə bağlı beynəlxalq və çoxtərəfli əməkdaşlıq üçün yeni imkan yaradacaq və şəhər ərazilərində böhranların aradan qaldırılmasına dair çətinliklərin müəyyən edilməsi, həllərin müzakirəsi ilə bağlı bilik və təcrübə mübadiləsi aparmaq üçün platforma rolunu oynayacaq. İnsanların sevdiyi yerləri, məkanları yaratmaq işində ixtisaslaşmışıq. İndi bu işi Qarabağın gözəl şəhərlərindən birində görmək niyyətindəyik. Bizim üçün böyük təcrübədir. Burada olmaq məni çox sevindirir. Şuşanın və Cəbrayılın baş planını hazırlamışıq. Şuşa üzrə layihə birinci oldu. Biz şəhər azad olunduqdan sonra 2021-ci ilin fevralında ora getdik. Həmin vaxt Şuşa qətiyyən indiki kimi deyildi. Düzdür, Şuşa üçün qət ediləcək yol hələ çoxdur. Çünki oranı xarabalığa çevirmişdilər. Şuşada dayanmaq üçün bir yer belə yox idi, nə otel, nə restoran. Ağdamda da yenidən qurma işlərinin çox sürətlə getdiyini müşahidə edirik. Baş planla tanış olmuşuq, indi hələ ki onu tamamlamağa çalışırıq. Çox unikal layihədir. Ölkəmizdə ilk dəfə məhz Ağdam şəhərində keçirilən Azərbaycan Milli Şəhərsalma Forumu, şəhərsalma sahəsində dünyanın müxtəlif ölkələrindən olan sahə mütəxəssislərinin təcrübələrinin bölüşdürülməsi və dayanıqlı inkişafın təmin edilməsi üçün əməkdaşlıq əlaqələrinin genişləndirilməsi baxımından da nadir və uğurlu platformadır. Qeyd edək ki, Ümumdünya Şəhər Forumu BMT-nin yaşayış məskənləri proqramı tərəfindən hər iki ildən bir keçirilir. Azərbaycan Milli Şəhərsalma Forumu 2022-ci ilin oktyabr ayı üzrə şəhərsalma məsələlərinə həsr olunmuş aylıq silsilə tədbirlər çərçivəsində təşkil edilib. BMT-nin məskunlaşma proqramının və Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin birgə əməkdaşlığı, Azərbaycan Diplomatik Akademiyasının təşkilatı dəstəyi ilə keçirilən forum oktyabrın 6-sında Bakıda işini davam etdirəcək.